Telefon koyanımı getir. Ben niye böyle kalın giydim? Az kalın giymişim. Seçme şalvar da giymiyorum. Kalın giymişim. Koy ora. Koy üstü çık. Koy ora. Ora koy. Bilemeden orada telefon çık. Kulağı işitmir kızım. Sen belini elin. Yaxşı. Sen Allah yaxşı kurban olma. Sen səndən yerində deyil. İşsini tövməyim sənə. Mən o istediye. Ay. Ay. Bunu giyelim yalanla. Taparam da nəsə giymeye. Ne yaparım? Bu kədələrin dəlindən canlıya girmək olmur. Rədd olun da. Ezmişəm bu yanıqların əlindən. Ay qardaş, niye gülürsən? Niye gülürsən səhər-səhər? Kimdir bu? Attım bloka rədd ol o yana. Başım ağrıdı əlindən. Xırdalanda ne vaxt su gələcək? İnşallah biz ayaqlarımızı yuyaq. Görəsən. Yo, mod niye verirəm ki sənə ay xanım? Anamın bacının adını yazma bura. Evindekilerin, körpövün, qəbirstanlıqda yatanların. Az su yoktu, su ne gezir? Su var. Su olsa siz bilmirsiniz, səhər-səhər mən başımda şeylə çıxıram. Geçin böyle çıkacağım bayrağa. Yıkacağım değil mi 995'i? Diyeceğim ne vaxt su verəsiniz inşallah Allah koysa. Ne gündəsən? Ne olub ki mənə? Astır vızqırt buradan qıllı fərə. Lazerin yerini bilmir. 50 köpəkli ciletlə qırxınan. Yeri rədd ol, az tükləri biz çıxar. Rədd ol o yana. Kız rədd ol, səhər-səhər qıllı fərələr gəldi yenə. En ucuz lazere gidenler, 10 manata 7 manata lazere gidenler. Bəsdir də. Canım ablam çok sağ ol. Kofta tapmam günüm. O telefonu gelip sana sokacağım da ben. Çık TikTok'tan. TikTok'tan çık. Asuna gezir. Pis nəzərdən necə qurtulmaq olar? Heç nə. Mən nə bilim. Çok sağ olun hediyelere göre, Allah razı olsun. Niye keyfin yoktu? Səhər-səhər çinməmişəm. Mən səhər-səhər çinməyəndə keyfim yaxşı olmur. Ürəyim sıxılır. Pis oluram. Şimdi sağ ol. Çok sağ ol. Qaynanam nəfsi sağlayıb ömrümə çəkmir. Nə qayırım ay bacı, boşan da. Mən neyniyim? Mən ailə problemlərinizi həll eləyirəm. Boşan da. Nə məcburda qalırsan? Ne köynək giyinimi, bu da sintetik bir. Dayan görüm. Ben ne giyinim?
Zamoklonu giyinim. Bunu giyinim dayan. Ana. Şu istediği ölürəm. Su. Aprel ayı mən belə oluram da. Bu ne das, bu ne das. Şu, diyem bir tane. Üstünden tiftiklenmiş şeylerim var. Kimdi mən yazır? Gözde tiftiklenmiş şeylerimi çıkardım. Sen saklayan var canlıda. Sen kim yol var bu burada? Çiğri. Süt bacı süt. Ben oturamıyorum. Ben oturamıyorum. Benim yüreğim sıkılır. Ben oturamıyorum. Yere sokum sizi kül çuşka başınıza. Kırkındı bu. Kül başıva senin elə. Yere sokum seni. Yere sokum seni. Yere. Ay çuşka. Ay çuşka aparattı bu. Ay çuşka. Mübarize aparram. 6 ildir sizinle. Aparat. Bak. Burada o tiftik tezbəklər görməyib də gərək evdə görsünlər də, neyləsinlər. Bu tiftiklenmiş şeyler olur. Koftada zatta başa düşürsünüz. Onu götürür. Gördünüzlər axı, neyləsinlər gərək günlərdə görürlər. Mən də almışam. Yaxşı eləmişsən ayaqla. Bunu da belə eləyirsiniz uşaqlar. Baba belə. Belə çıxartdım. İçində nə qədər düz para var. Çıxartırsınız onu. Qıllarını deyir, tökdü üstümüzə. Tüs sənin başıva. Çıxartdınız, hə. Aparatdır da, ay bala. Heç görməmişsiniz siz belə şeylər. Ay Allah. Bunlar belə danışanda elə bilirəm ki, bunlar arvadsızdılar. Bunların evlərində bir şeylər yoxdur. Ay bacı, sizin evdə bir təmizlik işinə baxan adam yoxdur. Siz məni öldürəcəksiniz. Hər evə lazımlı şeydir, yəni bu. Koftalar istər-istəməz pis günə qalır da, yəni. Siz belə danışanda mən dəli oluram. Elə biləm ölkədə tək qalmışam mən. Belə danışmayın, rəhim çıxılır. Hə, bacı, yaxşı şeydir də. Məsələn, şu koftalarda da, bu yağ bilsən nə gündəydi bu? Allah, bu gaz qədələrin əlindən ölürəm. Bacı, hər yerdə satırlar bundan. Bax, belə aparatdır, belə qırçınlanmış koftalar olur. Belə eləyirsən, təmizləyir qəşəng. Yazır ki, Zuzu üzüm qırxır. Zuzu başına. Deyən telefon zərfiyə taxma. Dedi. Xanım baxma. Xanım, mən nervinli adamam, indi durmuşam. Olsa əsəblərim yerində dur, su gəlmir. Qurban olum. Sonra danışarıq. Sonra danışarıq.
Sonra bu barədə söhbət eləyərəm səndən kefimin zor vaxtında. İndi kefim yaxşı deyir xanım. Mən oturum 40 ilin arvadına oturum neysə başa sala bilmərəm. Mənim vaxtım yoxdur, qurban olum sənə. Canım mənim, gözəl bacım. Şirin bacım mənim, şirin quş bacım. Qurban olaram sənə. Mənim halım nə gəzir? Mənim halım nə gəzir? Sinun niyə ləkəlidir? Harası? Bura valla bilmirəm, nədir belə cızmışam. Başqa haram ləkəlidir ki? Mənim sinəmdən sənə nə? Ərimsən, nəyimsən, nəyimə lazımdır? Neyinirsən mənim sinəmi? Niyə kefsizə? Su gəlməyib, içinməmişim. Mən içinməyəndə belə olur. Təzə girirdim, hamama söndü. Gözələm. Hamından gözələm, hamından qəşəngəm. Qaşlarım da ki, əvəz olunmaz bir şeydir. Açarı elə bir oğlan alıb ki, açarı səni də bağlayar, məni də bağlayar, Bakı ilə bir sürüyər. Otur sakit, otur, dinc otur, sakit otur. Qaşınırsan, otur. Dinc otur, səhər-səhərdir. İtin ağzını açmayın. Otur. Otur, xəstə şey də olsa Allahdan başı xarabdır. Yola verə-verə qalmışıq. Otur sakit. Vallahi da. Az necə gəlim ay bacı? Mən qapı düşüm girim çimim. Dünən çimmişəm. Mən ətim ürpəşir. Mən hər səhər çimməliyəm. Çimməyəndə iyrənirəm özümdən. Hər gün saat 11-də məsəl üçün dururam. Valla bilmirəm. Onu da bilmirəm. Az yox, çox sağ ol. Qurban olaram sizə. Çox sağ ol. Necə yorucu qadınsız. Yorucu qadın yaxşıdır. Yorucu qadın. Özümə sən tanımıram. Biz nə vaxt bir yeri qalmışıq. Qoyalım. Sən kimlə? Qaraçısız. Çox sağ olun. Teşekkür eləyirəm. Çox sağ ol. Minnətdaram mənim aristokratlı bacım. Aylığı 5.000'e evdə oturan bacım. Aylığım 5.000 deyib bacım. İnanırsan. Biz neyini biz qaraçıyıq da neyini başa düşürsən. Pahalı şampunlar, pahalı balzamlar, bədən kremləri, spreyləri, bütün günü salonlarda bitib qalırıq. Amma görsə ucuzluq. Sən daha görsənlə biz bir döyürük. Sən üzün üzlər görmeye bacı. Sən kuruqlar görmüsən. Görsən kimin kuruğundan haralara gəlmirsən. Biz elə döyürük. Bu nə dırnaqlardır, sınıb da. Xırdalanında bir yaxşı üstü olardı, gedərdik yanına bir dincələrdik. Amma pis enerjili yox. Mənə qəşəng enerji versin. Danışsın mənlə, çərə döysün, qeybət eləsin. Özündə olan deyirsə, yox, anonun yaşayışından danışıram. Məndə olsaydı, mən TikTok'da nə gəzirdim? İndi ocaqlarda, bucaqlarda, qucaqlardaydım. Harada işləyirsiniz? Mən bağça müəlliməsiyəm. Siz mən deyəsən yeni izləyirsiniz. Xoş gəlmişsiniz. Hər şey 50% indirim. Pulum var. Mən ona görə Lənkəranla yalan demə. Lənkəranla gələcəm. Az mən Lök Vatanoza da gələ bilmərəm. Mənə ki xırdalandı. İndi çıxıb gedirəm olsa. Saat neçədir?
Var. Ha. Ya. Arıqladıcı çayla arıq qalanda. Çaydır qızlar, çay. Gündə bir dəfə içirsiniz, arıq qalırsınız. Az mən yiyəndə niyə acından ölürsən? Xəstəsən, indi durmuşam yuxuda. Nə yiyim? Nə yiyim? Pis enerjili qadın. Səhər-səhər adam şirniyyat yiyər, enerjisi qalxar. Bir zəhv vurar ona, ondan ona, ondan ona. Aləm qatar bir-birinə, qəşəng enerji gəl. Nə istər bir cəmi? Canım, mən sizdən enerji alıram. Siz məndən nə istəyirsiniz? Siz məndən nə gözləyirsiniz? Mən sizdən enerji almaq istəyirəm. Səhər-səhər bu eləyirsiniz mənə. Yaxşı. Düz deyirsən. Düzdür. Səhifədə əlaqə nömrəsi var qızlar. Oraya yazın zəhmət olmasa. Arıqlamaq çayı ilə bağlı oraya yazın. Mən indi duracağım. Canlıdan çık! Mən TikTok'ta olanda o birilər burada yox idi. Ola bilsin kimsə mənə oxşasın. Mən heç kimə oxşamıyorum. Mən TikTok'ta olanda Laman var idi. Semka var idi, Nəsib var idi. O birilərini mən görməmişəm. O birilər sonradan gəldilər. Blogerlərə çıxmaq şərti ilə TikTok'da. O biriləri mən tanımıram. Tanıyıram ya, sonradan gəliblər yəni. Mən heç kim oxşamamışam. Mən elə özüm ömür boyu basma havada qoymuşam. Əlimlə yemək yemişəm. Nə bilim. Ay xanım, TikTok'dan xoşunuz gəlmir. Nə var səhifəni saxlamışsınız? Silin də TikTok'u. Nə var oturmuşsunuz burada? Nə vacibdir? Ay 555. Bayaqdandır. Yanırsan. Çox yanırsan. Mənə təmas salan da var. Məni sevən də var. Mənə üçün ölən də var. Necə ki, səni kimi iyi vermişi alıb arvad eləyiblər ha. Başa düşdün? Neçə ildir cəmaatın başına sidiyi tökə-tökə. Nə bilim, az gic-gic əməllərlə cadu eləyib yeməyə cadu oxuyub, yedizdirə arvad olmusan ha. Otur da oturduğun yerdə. Oturduğun yerdə. Cadını yedizdir arvad ol, otur. Sənə söz deyən var, qardaş. Mən nəyəm, nə deyirəm, sənin neyvə lazımdır. Mənim heç vaxtım da yoxdur səni kimi bu cadu piltilərə gedim. İnanırsan, vaxtım yoxdur mənim. Vaxtım olsa ərimin evində oturardım da. Oturduğun yerdə də. Bəsdirə səhər açılır, axşam heyecan. Sənə kim təmas alır? Sən nə gündəsən? Az nə gündəyəm də. Yaxşı, nə gündəyəm. Şükür Allah'a butiklərə girəndə asvejitillə dalımca gəzmirlər. Şükür lazerə gedəndə lazer üçün maska taxıb belə dayanmır. Valla. Düz deyirsən, bəzi kişilər küçədəki itə də təmas salır. Necə sənin anova təmas salıblar, səni kimi bicbalanı doğublar. Eyni hal sizdə də yaşanıb, amma bizdə yaşanmayıb. Biz aşk dolu insanlarız.
Ay. Lazerçi burnunu tutmalık da neynesin? Hele iyi vermişler var ki valla o iyi vermişlere göre gittimler burnundan tutun neyini. Mən valla lazerçi maska zat taxmır. Kur'ana and olsun. Allah haqqı. Safetki ilə mən belə eləyir. Biti. Danışır mənə. Sızışka fırran. Sızışka belə elə. Sızışka belə elə. Sızışka gül iyi verir. Sızışka bir bebeğe otura bilməzlər. İndi bu qələt elədim dedim su gəlmir bir gündür çinmirəm. Ağızlarına gələn yazdılar mənə. Qara sport paltarımı hardan almışam? Vallahi yadımda deyil. Ana ne günahı var? Ana düzgün terbiye verseydi vaxtında, balası da tanımadığı insanlara söz atmazdı ve insan özünə hörmət eləməlidir. Tanımadığı insana ağzına gələni yazmamalıdır. Hamı öz ailəsini fikirləşməlidir ki, yoldan keçən, o birisi, bu birisi. Resko ona nəsə deyərəm, o da mənim ailəmi təhqir eləyər. Niyə? Lazerçi özləri, elə özləri deyir də ki, İylənir cəmaat. Lazerçilər deyə bilməz. Valla mənim lazerçim çox gözəl qızdır. Yanına da gedirəm, burada xırdalanda qalır. Mənim şirinimdir, balımdır. Valla nə maska taxır, nə bir şey eləyir. Məni uzandırır, qəşəng o ağ rəngində şeyi də salır altıma. Uzanıram özüm üçün. Qəşək, təmiz. Valla mənə deyir, heç ayağımın tükü də yoxdur. Ay dəli, nə var gəlirsən? Deyirəm, yox. Özdə mən 3 aydan bir gedirəm. İnanırsan mənim əlimdə, ayağımda tük yoxdur ki, ay bacı, tərtəmizdir. Amma mən çox tüklü qız olmuşam. Lazerçilər çox sağ olsun. 2021 idi. 2022-dən mən bütün tüklərim tökülübdür. Dırnaqlarıma baxım sən Allah. Dırnaqlarım qırılıb da. Sən kimi oğlanlara zəng eləmirəm ki, canım. Ürəyim bu günləri oğlum ayaqqabı istəyir. Oğlum gələ telefonu, oğlum danış bir dənə dayı ilə. O birisi dayıdır, axşamki yox bu birisi. Bir dənə danış, canım mənim. Mən əziyyət çəkirəm qapılarda, inarsan. Valla, gedirəm qaş istəyirəm, bax. Dırnaqlarım hamısı boyadır. Sən kimi deyiləm. Əlcəyi taxanda barmağım qırılır, başa düşürsən? Əziyyət çəkirəm. Sən kimi mənim balalarım heç bir kişiyə zəng eləmir. İnarsan, valla. Heç bir oğlan Bakıda deyə bilməz ki, Suzu bizə zəng elədi. Bizə dedi ki, 100 manat mənim kartıma at. Həyatı boyu ola bilməz. Heç vaxtı. Və kim deyir, əcrəb eləyir. Amma sənin kimi o ucuz qadınlar mənə burada söz ata bilməz. Mənim vaxtım yoxdur, ürəyim. Səhər açılır, axşam əcən küçələrdəyəm. Ayda ildə bir dəfə bu xadnoy götürürəm. Az vızqırt qız balam var, onda dilimi saxla da. Sənin qız balon olsaydı, sən ağzıma gələn belə danışmarsan TikTokda, başa düşdün? Bildin az, davay. Səssizə gedirsən, sonra da ağzımın qatını dağıdarsan, gedərsən bloka. Ağzımın danışığını bil. Sən məni heç kimlə TikTokda səs salma. Bildin? Mən kart qoyub dilənən qızlardan olmamışam TikTokda. Bildin? Oturmamışam TikTokda. Qurban oluram, sinərim deyə paltar yanalında. İhtiyacım var. Bildin? Və mənim kimi çox belə gözəl qızlar var burada. Əlinin zəhməti ilə başa düşdü. Oturublar TikTokda. Biri paltar satır, biri dırnaq düzəldir, biri saç düzəltir, biri lazer işləyir, biri nə bilim qab-qacaq satır, biri sədərəkdən nə gətirir satır. Neynəsinlər? Sən kimi bekar deyirlər axı. Oğlanlara zəng eləsinlər, kartlarına pul atsınlar, bütün günü salonlarda gəzsinlər. Biz özümüzə həftədə bir dəfə vaxt ayırırıq. Sən hər gün vaxt ayırırsan özüvə. Sənlə biz eyni deyirik axı. Bizən təbəqələr yüksəkdir də, başa düşürsən? Alınmır, başa düşürsən? Ay bacım, mən bir aydan qabaqda Faberlikdə də işləmişəm, Arflemdə də işləmişəm. Düz deyirsən, mən bir ay deyil işləyirəm, mən 4 ayda qaş ustalıq eləyirəm. 4 aydan qabaqda ki, mən o qədər alverlər eləmişəm, inarsan, məhəllədə o qədər alverlər eləmişəm, sədərəkdən paltar gətirib satmışam, Faberlikə qoşulmuşam, Faberlikdən şeylər götürüb satmışam. Mən ailəli vaxtından da eləmişəm, başa düşürsən? Səni kimi anamdan, qardaşımdan pul istəməmişəm mən.
Bəli, mən bugünkü günü anam yanımdadır. Anam mənə dəstəkdir. Amma mən anamın üstünə tam da yıxılmamışam ki, qoy anamdır da eləsin. Yo, niyə? Anamın mənə borcu var. Niyə? Koftalarımın altının suyu tökülür. Hanı? Ay bacı, koftamın altının suyu tökülə bilər. Tərləmək normal haldır. Ala, tərin içindəyəm. Tərimdən iyi gəlmir ki mənim. Mənim tərimdən iyi gələ bilməz. Amma sənin qıllarından iyi gəlir. Amma məndən iyi gəlmir. Çünki sən bədən losyonu görmürsən, bədən spreyi görmürsən, bədən kremi görmürsən. Ay Allahım, bədbəxtə iyi vermiş. Ay iyi vermiş. İnsan tərləyə bilər. İnsan tərləyə bilər. İnsan o tərindən mındar iyi gəlir, iyrəncik. Kişilərdən gəlir o iyi. Bəzi 5 gün, 10 gün çinməyən kişilərdən. O iyi səndən gələr, məndən gəlməz. Qolum güvərib. Nə olsun, güvərib də, nə olsun? Adam tərləyəndə nə olur ki? Anovuz bacınız evdə yemək pişirəndə tərləmir. Evinizdəki anovuz istidə sizin qabağınızda yemək pişirməkdən ötəri yemək pişirir, tərləmir. Ay Allah, sənə qurban olum. Bekardılar da, az paxıldılar da, egoistdilər, başa düşdü? Afçarka kimi hürürlər. Otururlar onun bunun canı. Mənim canlımdan çıxırlar, gedirlər onun canlısına. Onun canlısından bunun canlısına. Neynəsinlər ay bacı? Bədbəxt adamdılar da çoxsu. Bildin? Biri var səni sevərək izləsin. Biri var bekarçılıqdan, paxıllıqdan. Filankəsin canlısına girim, görüm neyniyir. Bilirsən? Onun canlısından çıxır bunun canlısına. Canlılar qutardı, keçir WhatsApp-a. Keçdi WhatsApp-a. Qaynananı baldıza, baldızını əmi qızıya, əmi qızını əmi nəvəsinə. Hamısını vırır bir-birinə, oturur. Bədbəxtə xay bacı. Elə bilirsən, elə hamının əri var, xoşbəxtdir. Ailə ilə xoşbəxt. Vallahi olmur. Hər qadının ailəsi olanda xoşbəxt olur. Yoo. Bekarçılıqdan, avaraçılıqdan. Bekarçılıqdan vallahi. Mən 5 il ailəli olmuşam. Mən əmi qızı, bibi qızı, xala qızı, mən onlara heç zəng eləməmişəm. Heç vaxtım olmayıb. Binarsan 2 dənə uşaqla. Bilmirdim yeməyi pişirim. Bilmirdim, nə bilim, evi təmizləyim. Bilmirdim, həyətə düşüm. Başım ucu xarab olmuşdu, inarsan. Özümə vaxtım yox idi, özümə. 3 gündən bir başımı yuyurdum. Bədənimi tez yuyurdum. Yaxalanırdım. Tez qaçırdım uşağın yanına. Başım 3 gündən bir yuyurdum. Vaxtım olmurdu axı. Onda Instagram vardı, TikTok yox idi da. Instagrama da bir sən nə vaxt baxırdım. İtin yorğunu olurdum, uzanırdım da, it yorğunu. Onda bir damcı Instagrama baxırdım, onda da yuxu tuturdu məni, yatırdım. Vaxtım yox idi axı, neyini? Bunların vaxtı bol. Bunlarda vaxt bol, neynəsin? Niyə boşanmışam? Yaxşı ki boşanmışam. Belə lazım. Belə lazım idi, belə də ayrıldım. Belə lazım idi. Nə deyir? Neçə il ailəli qalmışam? 6 il. 5 il. Məni sayıblar, yox. Yox, Gülnarə, mənim girmədiyim kol, bir dənə sən getdiyin yollardır. Belə şükür Allaha, yaşayışımı da bilirəm, addımlarımı da bilirəm. Mənə görə narahat olma. Qətiyyən mənə görə narahat olma. Xəyanət görəndə boşanmalısan. Valla bilmirəm, indi o xəyanətə baxır da. Mən nə deyə bilərəm sizin ailəvi üçün. Amma mən ayrılmaram, yəni. Mən yoldaşım xəyanət eləsə, mən ayrılmaram. Amma bilsəm ki, həqiqətən də o qadını sevir, hə, ayrılaram. Amma bilsəm ki, 2 günlük, 5 günlük, 3 günlükdür, hə, onda ayrılmaram. Amma bilsəm həqiqətən də onu sevir, yəni. Kişinin xəyanəti boş ediyor. Kişi sevəndə dəhşət sevir. Bir də görürsən ki, gözü işini görmür.
Salam abla, sabahın xeyirli, uğurlu olsun. Abla, bir yarım saate kadar çay ve çöreği ye, gedək də, sənə qurban olaram, nə olar? Onları götürüm, sən canlıdayam mən, onları götürüm, sonra Raulu gəzməyə zada aparmalıyam. Sənə başına dönərəm, bir dənə çay və çöreği yeyim, mən hələ evdəyim. Kiraya qalırsınız, qismət belədir. Qismət belədir, qalıram. Sizdən pul almıram ki. Mən heç vaxt heç kimin qabağında sıran qız deyiləm. Nəyim var, nəyim yoxdur, min şükür Allahıma. Seyba ilə qurmuşsan, yox, oğlan video xoşuma gəlmişdi yəni. Abla, sıfır eləmişəm takibimi, Leyloş, mənə yazarsan WhatsApp-a, qurban olaram sənə. Mənim problemlərim zadım oldu deyənə, TikTok'dan ümumiyyətcə uzaqlaşmaq istədim. Ondan sonradakı işimlə əlaqəli oturmuşam burada, inarsan. Yoxsa inarsa silərəm bu TikTok'u. İstəmirəm heç burada oturmaq. Prosta neyiniyim, uşaqlarımı burayla saxlayıram, belə pis çıxmasın, müştərim olur. Gedirəm evlərdə, yoxsa bağlayaram, neyinirəm, nəyimə lazımdır bura. Bura ancaq mənə ziyan vurdu. Burada mən xeyir görmədim. Nə xeyir gördüm ki? Nə bilim, belə pul yığdım, maşın aldım, pul yığdım, ev aldım. Ziyan dalıca ziyana düşdüm. Gürcüstana salamlar. Burnumu havaya elədim. Burnunu havaya eləyənin balaları ölsün. Dişlərini havaya eləyənin balaları ölsün. Mən heç neyi havaya eləməmişəm. Mənim bir dənə üzümü, gözümü pulsuz Aynur xanım eləyir. Qutardı, getdi. Və heç vaxtda heç bir həkim deyə bilməz ki, ağzını açıb. 7.000 belə əlimdə çəkimlə burnumu əməliyyat eləmişəm. 6.500-də də dişimi eləmişəm. Bir dəfə ağzımı açıb diş həkimimin adını çəkmişəm burada. Çəkmişəm, videoda çəkmişəm, özünüz mənim burun həkimimi yazmışsınız. Mən heç birinizə deyirəm, mənim burun həkimim kimdir, neyimə lazımdır, niyə deyirəm? Niyə deyirəm ki? Kesir olmuşsan, yox. Kubinkaya salamlar. Yo, burnuma 7.000 vermişəm, 6.500 da dişlərimə vermişəm. Amma dişlərimi bəyənmirəm. Yo, Leyla xanım, özüm xoşlayıram belə rəng. Dəyişəcəm dırnaqlarımı, amma ki, fərqli bir şey eləyəcəm. Kesir yaxşıdır, doğuş, kesir yaxşı deyil. Amma elə qadınlar var ki, doğuş eləyə bilmirlər də, yəni. Amma mən 39 kiloydum Rəhmə dünyaya gələndə. Suzu, anavız nə işlə məşğul olub? Alverlə məşğul olub mənim anam. Türkiyədən paltarlar gətirirdi, Laləlidən, Dubaydan qızıllar gətirib. Sizə nə lazımdır ki, mənim anam nə işlə məşğul olur? Anamı neyinirsən ki? Anam TikTokdadır bəyəm. Salamızı evdə, çatmışam. Allah sizin də balalarınızı saxlasın. Saçlarımı düzəltdirəcəyəm, hələ yox. Biraz keçsin, hələ yox. Zuzufa, neyinirsən gözəl ablam? Qaşımı sildirmişəm, hələ getmir. 1 il sildirməliyəm. Qaşlarım pis gündədir, bilirəm. Sevirəm bunu, mən də səni. Salam, necə sizi. Ulviyə xan, mən də sizi sevirəm. Öpürəm sizi. Ev almamısan? Yox, imkanım yoxdur ev almağa. Problemlərim var idi. Ərindən niyə boşanmışsan? Nə bileyim, ərimi vermişəm sənə. Götür, saxla. Ukraynaya salamlar. Yox, razı deyiləm dişlərimdən. Bəyənmirəm. Dişlərimi başqa fason yığdıracam. İstəmirəm. Bir-iki dənə yerində sınıq filan var, istəmirəm. Başını buraxmışam. Mən də sənə başına dönüm, ablam. Yo, qaşımı salam. Boyun nə tez sındı. Boy nə tez sındı. Nə sındı? Yox.
Bunun yazdığı səni boyu yerə soxum mən, yerə. Yerə. Dişlərim nə bilim. Vay. Kartın üzünü çevir. Siz inanırsınız ki mən dünəndən o kartı axtarıram kaşdokumda. Tapa bilmirəm. Gəlmişəm bütün evi axtarıram. Tapa bilmirəm. Axırda başım fırlandı, ürəyim bulandı. Girdim yerimə ki yatım. Yatanda telefonu böyrü üstə qoyanda gördüm telefon dalındadır. Ne kadar başım xarab olub Ne zulüm çektim. Paltalları birbirine vurmuşam şkafdaki. Ay Allah. Onda kartı bloklayayım da. İçinde pul var lazımdı mənə. Nətər edeyim? Pulu çıxartmalıydım. Giç kimi. Dəli olmuşam. Maşında axtarıram. Fırlanıram. Ne oyunlardan çıxdım. Şeytan gizlədim. Şeytan mənə də gizlətsəydi yaxşı olardı. Hava çok qəşəngdir, istidir hava. Ya da mənə istidir, nə bilim. Əvvəlki qaşlarıma qaydacam da belə qalmayacam ki. Aprel ayı qəşəng aydı. En büyük arzum həyət evim olmalıdır. Həyət evim olsun balaca. Qəşəng. Balaca özümə otaq düzəldəcəm. Balaca. Ora bütün qəşəng şeyləri yığacam. Duxu. Ne bileyim iç giyimleri. Ne bileyim az qəşəng şeyler. Xırdalanda yok. Xırdalandan ben çıkıp gideceğim. Xırdalanda kalmayacağım. Xırdalan yok. Başka yer. Həyət evi gözəldir. Xətayı yox. Az Suraxanada nə gətirəm mən? Yox. Az Qazaxda ne işim var mənim? Gəl binə yaz. Yo, binə yox. Binə yox. Binə tamam dəyişib. Binə əvvəl aeroportdan üzbəüz idi da. Dönürdüm binə idi. Az indi nə boyda nə olub? Binənin ucu bucağı bilinmir. Allah haqqı. Mən binəyə girdim, çaşdım qaldım. Qəribə oğa çox sağ olun. Gəl keşləyə. Yox! Gələ bilməm. Keşlə yox. Gələ bilməm. Yox. Gəlin olsun ya. Az olsun uzaqdır. Pirallahı o dimdik. Mənə Pirallahda nə işin var? Xəstəsən sən. Mən Pirallahdan şəhərə gəlinə qədər 2 gün yolum gedər. Binəqədi yaxşıdır. Binəqədi bir də Biləcəri. Binəqədi Biləcəri. Yox. Az mənim Rusiyada ne işim var? Dil bilmirəm, eləmirəm. Buradakilarla yola gedə bilmirəm. Rusiyada ne yiyəcəm? Gürcüstanlıları çox istəyirəm mən. Biləcəri qəşəng yerdir, niyə? Biləcəri qəşəng yerdir. Gözəl yerdir Biləcəri.
Binəqədi də qəşəng yerdir. Binəqədinin bilirsən hansı tərəfləri xoşuma gəlir? Deyəcəm sənə. Xırdalanda Eurohomun kruqu var. Oradan düz axıra qədər gedirsən ha. Bax, oralar təxmini biraz. Amma girişləri, çox belə çöllükləri yox. Oraları bəyənirəm. Olsun da neft buruqları. Qurban olaram Balaxanıya. Balaxanıda gözəl insanlar da var. Balaxanıda uşaqlar böyüməyib, ali savadlı olmayıb. Balaxanıda neft iyi gəlir, oradan bu yana iyi gəlir. Evizə, eşivizi su basıb, evizə nə iyi gəlir az? Bəs sən Allah hamısı oliqarx olub, qoşulub oliqarxlara. Bəziləri deyir, şeydən nədir o? Balaxanıdan iyi gəlir. Balaxanıdan iyi zat da gəlmir. Neftdir də, neftin iyidir də. Nə olub ki? Mənim nənəm Balaxanlıdır. Valla, gözəl yerdir. Allah mənə ruzu verərdi. Balaxanıda bir dənə balaca evim olardı mənim. Gözəl yerdir ora. Qəşəng yerdir. Səsin batsın, sənə bir yedim. Nə söhbət edəcəyim sənə soruşacağım. Bakıda harada ev almaq olar? Binəqəddə, Biləcəridə, Sumqayıtda, Sarayda. Xoşuma gəlir, Saray da xoşuma gəlir. Xalam gil orada qalır. Buraları xoşlayıram. Patandart filan xoşlamıram. Çox səki, çox gedirsən. Binəqədin də sentrala qədər xoşlayırız. Binəqədin oraları xoşlamıram. Yo. Binəqədini deyəcəm hara qədər xoşlayıram. Allah, Binəqədidə bir yer, Biləcəri idi o, Binəqədi idi o. Qəşəng yerlər var da, yəni yol ağzı xoşlayıram mən, iç-içə, belə yerləri sevmirəm. Novxanı da gözəldir, amma Novxanıda hal-hazırda yer yoxdur axı, hamının torpağı var. Sənə qulaq asa, bütün işlərimi bitirdim. Az yaxşı elədin işimi gör, mən də oturmuşam evdə səhə kimi. Əmircan'a mən uşaqlıqda gelmişəm, nə bilim, deyim də sənə, 20 il bundan qabaq. Yasamalı bəyənmirəm, Yasamal çünki hamı evlərini qabağa çəkib, çox ev sökülüb. Yəni, Yasamalda yasamallıq qalmayıb baxı. Yasamal daha sökülüb, tökülüb. Ora söküləcək, Sovetskidə elə sökülüb. Biləcəri gözəl yerdir. Belədə də gözəl yerdir. Allah mənə ruzu verəcək. İnşallah həyət evim olacaq. Evim də olanda sizdən heç vaxt gizlətməyəcəyəm. Çünki bəziləri kimi mən sizin jetonunuzla, sizin pulunuzla mən ev eşiği almayacağam. Əlimin zəhməti ilə, qabarı ilə, qapılarda işləyə pulumu qazanam. Özüm bilərəm. Öz evimdə olanda sizdən gizlətməyəcəm. Niyə gizlədim ki, bacı? Siz də mənim öz Azərbaycan balalarımsınız. Yad adam deyilsiniz. Jeton atdınız, atmadınız. Mənim neyimə lazımdır ki, jeton atdınız. Mən o jetonlarla gedib özümə maşın alıram, ev alıram. Yəni, evimdə olanda deyəcəm, hal-hazırda mənim evim yoxdur. Mən burada köçəndə, mən sizə demişdim ki, bura mənim evim deyil. Mən bunu demişdim sizə. Özünüz də görmüşsünüz ki, mənim burada problemlərim olmuşdu. Yəni, mən bunu qayıtda olunmuşdu ki, məsəl üçün danışırdım, söhbət elədim, qayıt olundu. Neçə yerdən qızlar mənə zəif vurdu, gəl sənə ev zat verək, get qalsaq. Dedim, yox, çox sağ olun, hamının həyatda çətinliyi olur. Mənim də çətin günlərimdir, mənim də problemlərim var. Amma şükür Allaha, mən heç kimdən heç nə istəmirəm. Amma mənə elə adamların qızları zəif vurdu, yoldaşları zəif vurdu, mənə Xətayda da ev verirdilər, mənə Yasamalda da ev verirdilər, 3 otaq, 4 otaq, evin içində hər şeyi. Amma istəmirəm. Mən heç kimin evində qala bilmərəm. Niyə sabahsı günü mən, o mənə, nə bilim, bəlkə də, necə deyim, bəlkə mənə heç nə deməz, neyimə lazımdır kimsə mən onun sözünün altında qalım, mənə söz atsın, istəmirəm, istəmirəm. Evimdə olanda sizə deyəcəm ki, bura mənim evimdir, qutardı getdi, evimi əlimdən alacaqsınız, evim evimdir də. Bəyəm, mən TikTok'a gələndə qapılarda qalırdım, evim var idi da. Gürcüstana gələ bilmərəm axı mən. Mənim anam var, balalarım var.
Mənim anam başqa yerə gedə bilməz. Mən də sizi sevirəm. Mənim sənə baxışlarım dəyişməz. Əlbəttə, mənim gözəl ürəkli anam var, ailəm var, şükür Allaha. Anam geri gəlməz axı. Mənim anam bacısını qoyub gəlməyəcək. Onu qoyub gəlməyəcək axı. Mənim xalam ağır şəkər xəstəsidir. Anam onu qoyub gəlməz. Onu çox istəyir. Siz də mənim ürəyimsiz, ay ürəyim. Gəl Maştağaya. Maştaq uzaqdır. Sən də balsan ablam. Uzaq deyir ki, gedər görər bacısını. Yo, mamam getməz. Mamam Azərbaycandan heç ara getməz. O buranı sevir, bura öyrəşib. Yəni buranı istəyir də. Sənin qədər çox istəyirəm. Allah sizi var eləsin, çox sağ olun. Can Bakılılar, can. Allah sizi hamınızı qorusun. Allah hamınızın kömək olsun. Sənə baxışlarım dəyişməz. Dərə. Qaşımı rəylə, qaşım pisdir. Mən də sizi sevirəm. Az yasamalı mən qələt edib istəyərəm. Yasamal prosa əvvəlki kimi deyil axı abla. Yasamal indi qabağa çəkib çoxsu evini, çoxsu sökülüb, çoxsu tökülüb. Biz yasamalda qalanda gözəl evlər, eşiklər var idi. İndi gör neçə, mənim 32 yaşım var ya, ay bacı, gör neçə yer keçib. İndi yasamalda yasamallıq qalıb, Sovetskada, Jigda, püskündədir. Saçlarıma muz vurmuşam. Qaşlarını qaldırma. Bir söz 10 dəfə yazmaya xahiş edirəm, səhifəm bloklanır. Elə bir 45 yaşım var. Olsun, nə olar ki? Mənim 32 yaşım var, hə? Maşallah, soyuna gelirsən. Mən TikTok'a soyunmuş vəziyyətdə gəlmişdim. Sonradan soyunmadım. TikTok'a gələndə elə şortik giyinirdim, elə xırdalanda fırlanırdım özüm üçün. Hər yaşın öz gözəlliyi var, əlbəttə. Vallahi da mən xırdalana gələndə elə soyunmuş vəziyyətdəydim. Raul atası gildədir. Raul məndən qalmır. Saçlara spirti vur, hamısını çıxart. Azdır, seyrək yığılar saçı var. Yəqin saçın qramı az olub. Saçım xoşuma gəlmir, saçımı söktürəcəm. Saçımı söktürəcəm abla. Prosta vaxtım yoxdur saçlarımı söktürməyə. Həm də təzə eləmişəm. İndi saçımı söktürə bilmərəm. Həyatda cavan görünürəm. Hə, burada biraz eybəcərimdir. Soyunmaq rahatlı müasirçilikdə ola bilsin səndə elədir. Mən gözümü şəhərdə açandan belə giymişəm. Sonradan ayaq qoyandan yox, sonradan boşananda yox. Sevgilimlə ayrılanda acığa giyməmişəm, yox. Elə belə giymişəm. Bu qədər boşsa niyə vaxtım var? Heç nəyə vaxtım yoxdur. Dişlərini elə etdirmişəm, mən də istəyirəm dişləri keçim, etdirmirəm. Hələ diş həkimimi bilmirəm, kimi seçəcəm, hələ pulum yoxdur. Reklamla eləməyəcəm, pulla eləyəcəm. Qaşım qəşəng deyil, qaşımı sildirə bilmirəm axı. Raulu imtina eləmişəm Rauldan.
Özün qaş tutasın, qaşların pis gündədir, bilirəm. İki uşaq anasısan, bu sevgili söhbətini az elə. Niyə ay xanım? Niyə sevgili söhbətini az eləməliyəm, başa düşmədim? Niyə? Niyə? Neynəməliyəm ki, başa düşmədim? Hicaba bürünüb oturmalıyam ki, qızım ərə getsin, oğlum evlənsin, sonra soyunu. Hamamda oturmuşsan, bəli, hamamda aboy var ki, sənin çışqa başla. Dişlərini diş həkiminin adını çəkmirəm, pulla eləmişəm. Biri ilə evlən, nigaha gir. Niyə? Niyə kimisi gətirib soxmalıyam yanıma ki, sənə kimi 3 dənə, 5 dənə şıntırlı leşqalar mənə deyəcək ki, ay Allah, bu belə paltar geyinib, ay Allah, əri var görəsən, başa düşmədim. Niyə mən niyə görə sizə görə gətirib kişi soxmalıyam evəyə, başa düşmədim, niyə inirəm mən əri? Əri neynirəm az mən? Yay gəlir, baseyni, akvapark gəzmək, əri neynirəm, dəli tas bu. Bahalı kreplər almışam özüm üçün, zaqar alacam, pivə ilə zadla bədənimə, şokolad olacam. Dəli sən. Mayda qaynağımı söktürəm, ağabbaq başı yığdırıram özümə. Neynirəm az, əri neynirəm mən? Hamınız nevroloji xəstəsiz 90%'iniz, əriniz var. Nə olsun, neynəm əri? Ərim var idi da. Meştibadın hambalına oxşuyurdum əsəbdən. Neynirəm əri? Ay Allah, hirslənər, ay Allah, görürsən yemeği bəyənər, ay Allah, əsəbləşər. Neynirəm az? 11'də dururam yuxudan. Özüm üçün şeyimi geyinirəm, hamam xalatımı girirəm hamama. Başıma maska qoyuram. Üzümüzü yuyuram qəşəng maskalardan. Yudum, çimdim, təmizləndim, çıxdım, bədənimin spreyi, onu geyinirəm, bunu soyunuram. Bunu geyinirəm, onu soyunuram. Qızlara yığıram, axşam gedib bir stəkan çay içək, gedirəm bir stəkan çay içirəm. Gedirəm axşərdə yürüyüş eləyirəm, gəzirəm, dolanıram. Neyinirəm əri? Hardasan, gəzər, hardasan, anam gili gəlir, hardasan. Neyinirəm? Ərinə daz. Batsı səs atsa, kişi də qalmış idi, niyə qardaşım aldı səni? Arvad elədi qardaşım. Hadi bir qardaşım, kişi mən elədim. Qardaşım verib iyilərirdim, aldım, gətirdim evimə misal üçün da, indi ikinci ərimi deyirəm. Bəs deyirdin ərə gecə. Az mən demədim ərə gecəm, mən dedim 3-cü uşağı doğacağım. Mən dedim ərə gecəyəm, ərini inirəm. Hə, mama qurban, nə lazımdır? Canlıdayam, hə, nə olub? Gəl görün bura, gəl. Hə, görünmə, gəl. Mama qurban, belə həyat evi tikəcəksən üçün mama. İnşallah. İnşallah. Uşağım imarətgahımızı çək. Havuzlu çəkmişəm. Şu an havuzda tikəcəyəm sənin üçün, evimiz, eşiyimiz göpümüzü. Mən şüşkən də gəlsən. Yox. Başqa dara qurmuşsan, amma qurban qəşəng daramısın. Git. Daramamışam. Git daram. Çıx bara. Sən daramıyorsun. Hə, götür, çıx. Bugün sürpriz zat da alacağım sənin üçün. Bugün bekaram. Nəsə? Bekaram deyəndə ki, qardaşımı bazarı aparacağım ona. Yox, dövməli saqqız. Hə, alacağım, çıx. Ralı almışdın o saqqızı. Mən almamışdım, izleyici almışdı. Alırım səni də, çıx, uzatma. Ana, görünmür. Yox, görünmürsən. Uşaq deyir, düşməyim. Nə var ya, uşağın burada TikTok'da nə iş var? Uşaq həkim olacaq. Uşaq neynir buranı? Neynir TikTok'u? Uşaq həkim olacaq. Ginekoloq işləyəcək. Doğuş həkimi ya işləyər. Gözəl əlinin sənəti. Anası ona əgər TikTok olsa, əgər o vaxta qədər Allah can sağlığı versin, hamımızın içində də mənə. Bir canlı yayımlarımız belə olsa, TikTok qalsa, maması ona bir dənə səhifə də verər, müştəriləri olar. Əlinin işi ilə, gücü ilə neynir burada? Atlantıla, belə elə pul qazan. Neynir? Neynə lazımdır? Oğlumun da kızımın da əlinin işi olsun, lazımdır.
Rauldan imtina eləmişəm ona görə. 2 dənə uşağım var. Yazıq ərin səndən nə çəkib? Mən ərimdən baş üstə ilə bəli ilə danışıram. Ağlın arvadı, yanındakı o sənin üstüvə qışqıran arvadıva getməsin. Ağlın qardaşıva getməsin, konumla gəzən qardaşıva. Mən yoldaşına başlayım. Amma hörmətin qarşılığını görmədiyimə görə ayrılmışam. Vəsə? Ağlı öz qardaşıva getməsin də. Çayxanada oturanda stolun şəklini çəkən qardaşıva. Konumla gəzən. Konum işləmir. Gözlə balam, tezdən atıram, gözlə. Mən ərimdən elə olmamışam. Ay bacım, mən ona böyük hörmətim olub həmişə. Sir sifətindən aydındır. Sir sifətindən nə aydındır ki? Sizin nəslinizdə sarı baş yoxdur. Sizin nəslinizdə qaşlarını düzəltən yoxdur. Sizin nəslinizdə üzünə kosmetoloqa gedən yoxdur. Yo, bir dənə mənəm. Bir mənəm, bir dənə Aygün Kazımova. Vəsə. Hamısının başı xına qoyurlar. 3 manatlıq xına ilə. Nədansa bunların nəsillərin rasvetliyi var. Nədansa bir dənə sarı baş mənəm. 1972-ci ildən danışırıq hal-hazırda biz. Biz orada qalmışıq. Oğlumdan niyə imtina eləmişəm? Ailə quracağam. 2 aya toyumdur. Ona görə evlatlarımdan imtina eləmişəm. Ki işlərimə şükür. Bədbaxt sənin süfröndəkilərdir. Bədbaxt sənin evə girənlərdir və bir yastığa baş qoyduğun matışqa ərindir. Mən bədbaxt deyiləm. Səssizə atıram, bu səfər bloka geyəcəksən. Danışıqla fikir ver. Ay bacı, mən uşağımdan imtina eləməmişəm. Uşağım atası gildədir, qızım su çiçəyidir. Mənim qızım su çiçəyidir. Ona görə oğlum qalır atası gildən. Ona da keçə bilər. Raul köktü deyənə, bronxlarında problem var. O xəstələnəndə nəfəs ala bilmir. Ay Allah. Hansı atası gildə? Sənin neçədən atom var? Sən ola bilsin qıçın birindən, ayağın birindəndir. Mənim uşaqlarım bir kişidəndir. Qızım da, oğlum da. Yəni metrikaları da var. Bicbala sən ola bilərsən. Bizim nəsildə heç bicbala uşaq doğan yoxdur. Hamımızın bir dənə atamız var. Hamımız da bir dəfə ərə getmişik. Lap 2 dəfə ərə getmişik, əcəb eləmişik. Yəni, Quranda da yazılıb ki, qadın tək qalmamalıdır, ailə qurmalıdır. Necə kişi neçə dəfə ailə qura bilər, qadın da ailə qura bilər, hə? Yaxşı, Rəhimə çıx, qapın bağla. Sağalım, mən də yox deyirəm, su çiçəyəm. Sən mənim canlımdan çıx, elə eləmə, sən atın bloka. Yaxşı, kuklam mənim, girçim. Başqa şuna gel. Valla mən nəyəm oyam? Heç vaxtı sizdən gəlirəm birazdan. Nə olub kün? Nə olub kün? Acımısan? Açsan? Yaxşı. Gəlin.
Gəlirəm mama qurban. Mən su çiçeği deyiləm ki. Kızım su çiçeğidir. Mən su çiçeği deyiləm, odur. Gətirirəm. Məhəbbətdən yenə PK-lar eləyərəm. Mənim vaxtım yoxdur da. Canını açmıram. Mən bütün günü evdə oluram, müştərilərin yanında oluram. Bunu görəndə yay yadıma. Sözü yaydı da. Yaydı. Demək olar ki, yaydı. Bəli. Yaz dostum. Uşağın yanına gedəndə niyə spirtlənirəm ki, xanım? Bu öz keyfindən spirtlənir. Başa düşmədim. Mənim oğlum koronavirusda, qızım koronavirusda ürəyim mənim. Bu öz keyfindən. Sən mən kimi ana olmağa hələ neçə dənə üz görməlisən ki, mən kimi ana olasan. Düşəsən qapılara, küçələrə, pul qazanasan, uşaq fikirləşəsən. Arvad olub 5 il məcbur oturasan uşaqlarına görə. Bilirsən neçə ilin getməlidir hələ. Hələ çox var canım. Bir dənə oğlan sözdə qışqıran kimi da bilmirsiniz hara verəsiniz oğlanı qara günü. Sağ ol, su, çox sağ ol. Valla. Bilmirəm, nə şalvar giyinim. Ne giyinim? Ne bileyim az ne giyinim iyi. Ay Allah. Spartil mi giyinim görürsən? Bunu da giyineceğim kutkası yoktu elə bil ki. Gələ gedim molamın kutkasını da alım. Gedim mola, gedim molamın kutkasını da alım. Bunu giyinim. Ben de bunu takacağım. Neyi takacaksan yine? Hadi. O şeyden xoşum gəlir. O şeyin adı nədir o firmanın? New York. New York'un şeylərindən xoşum gəlir abla. Allah'a hamd olsun, ləzzətlidir. Xoşuma gəlir ora. Oran şeylərini xoşlayıram. Az New York'da nədir ay bacı bilmirəm də yalandan nə deyim. Niye sənə belə pis yazırlar? Vtaroy şeyəm də bir nəfər var ya onunla mənə səhv saldılar. Az mənim heç vecimə deyib buradakilar mənə yazır. Neyinirəm mən? Mən o vaxtı bürünüb oturub indi soyunmamışam ki mən elə lüt idim də TikTok'a gələndən. Mən bunları neyinirəm bunlar nə yazır? Cəhənnəmə yazsın. Keyf deyil bu da. Deyin görüm. Görmez. Yok qəşəng deyil. Mən nə giyinim? Evi yığışdır. Vaxtım yoxdursa yığışdıracağım. Raul mənə atacağım səni bloka. Mən narahat elib yazma mənə yuxarıdan. Telefonum donur. Yo donu neydirəm? Don nədir?
də var idi deyəsən məndə. Hanı o? Bu yaxşıdır. Mənim heç vecimə deyil, az buradakiler ne yazır? Cəhənnəmə getirin, nəsillərini qoysunlar qabaqlarına. Mənimlə nə işləri var? Nəsillərin qoysun qabaqlarına, nəsillərindən danışsınlar. Məndən nə danışa bilərlər ki? Məndən kim nə danışa bilər ki? Heç kim. Ağ şalvarım qəşəngdir, hə. Belə. Şiləkimi də geyinim çıxıram. Öpüyorum sizi. Az mənim heç vecimədir ki, nə deyir cəhənnəmədisi. Rədd olsunlar o yana. Mənim oğlara. Hara gedirsən? İşlərim var. Gedim özümə corab satdı alım. Aha, corablarım var. Oy. Qaşım pisdir də aşkım. Qaşım qəşəngdir. Qaşımı sildirmişəm. Ne güzel iyi gəlir az bundan. Aa. Saçım püskündədir biliyorum. Yaz dostum. Koftan harda almışsın bilmirəm. Ben ne bileyim. 2 dənə 3 dənə alırım ben alanda. Ne bileyim. Ne vaxt almışım. Etiketini de çıxarttım. Güzel. Geçeydi. Yaxşıdır. Kim mənə kim ayrı qalmaq istəyirsə səhifədə əlaqə nömrəsi var. Yaza bilərsiniz. Qəşəngdə arıqlı yazsınız. Gündə bircə dəfə içirsiniz çaydır. Yəni şəkli görsədim sizə. Əvvəl qarnım belə idi. İndi biraz kökəlmişəm, eşək kimi yeyirəm. Səhifədə əlaqə nömrəsi var qızlar. Profil şəklinin altında. Oraya yazın zəhmət olmasa. Orada nömrə var. 15 ədədi 65'dir.
Sen yavaş yavaş çıkıyorum. Çıkayım ben. Gittim. Öpüyor sizi. Çoklu çoklu öpüyor. Gittim. Sizi seviyor, öpüyor. Gedirəm rottoma doğmağa. Hələli. Çı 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 çı. Çı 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 çı. Yo, mən popo qoydurmaram axı, neynirəm? Mən belə yaxşıyam, belə qəşəngəm. Neynirəm bənən şəkilləndirməni? Mən belə qəşəngəm, belə gözələm. Məni belə sevir izləyicilərim. Mən ağzını suya axan kişilərdən ötəri girib buramı peyni, burama vurduramı vurmərəm, bulmarəm mən. Olmaz. Mən belə qəşəngəm. Belə qəşəngəm. Mənə lazım deyil. Piç, piç, piç. İstəmirəm. Göbeği açıqlı olanda nə olur? Heç nə. Qarşımdakı oğlandan elektrik alıram. Və ərə gedəcəyəm. Bürcümdə yazılır ki, qarnımı nə qədər açıq qoysam, o qədər də ərə getmək ehtimalım var. Canım mənim, şirin bacım. Sən də belə gəz, canım bacım. Hamı gəzir. Bir dənə mən deyiləm.